Sual: bir qardaş var, çox vəsvəsəlidir. Niyyətdə dəstəmaz alarkən, qüsl alarkən və həmçinin suya çox israf edir, çox əziyyət çəkir. Və həmin qardaşa tövsiyə edin ki, bu əməlləri bir dəfəlik tərk etsin. Həmin kəsə və hər bir kəsə tövsiyə edərdim ki, Allahdan qorxsun. Allahdan qorxsun və elmsiz şəkildə əməl etməsin və haqqı öyrənsin, öyrənəndən sonra haqqdan başqa heç nəyə meyil etməsin. Yəni, haqqdan sıxı yapışsın. Vəsvəsə şeytandandır və səbəbi bir məsələdə yəqin olmamaqdır və səbəbi bir məsələdə elmsizcəsinə fikir yürütməkdir. Məsələn, dəstəmazda. Biz bilirik ki, Allah Rəsulu ona Allahın salavatı və salamı olsun necə dəstəmaz alıb. Artıq bundan sonra bir insanın şək, şübhəyə, vəsvəsəyə yer qalmağına ehtiyac yoxdur. Ya Allah Rəsulundan daha gözəl mi dəstəmaz almaq istəyən var? Və həmçinin namazda, həmçinin qüsuldə və qeyri ibadətlərdə. Ona görə yəqinliklə bilmək və vəsvəsədən əl çəkmək lazımdır. Vəsvəsə gələn məsələri həmən tərk etmək lazımdır. Həmən tərk etmək lazımdır. Bu, ümumi nəsihətdir ki, istənilən bir məsələdə o məsələni düzgün bilib, dəqiq bilib, düzgün əməl etmək lazımdır. Onu artıq həddini aşmaq, bir yeri dəfələrlə sürtmək, məsələn, dəstəmazda və yaxud da qüsuldə Allah Rəsulu belə etməyib, səhabələr belə etməyib. İstəsən ki, onlardan daha pak olasan, bunu da bacarmazsan. Onlar da eyni cür bizim kimi yuyardılar əllərini, artıq nöqtələri axtarmazlar ki, bir yerdə iynə ucu qədər yer qalıb ya qalmayıb, yuyardılar, keçərdilər. Və bilirik ki, qalmaz da təbii ki. Şeytan bu yolla hətta insan dinindən belə çıxara bilər. İnsana o qədər əziyyət verər ki, sonunda insan dinindən belə çıxa bilər. Əlacı isə həmən onu tərk etmək. Məsələn, dəstəmaz alırsan və boş verirsən. Hətta sən vəsvəsə gəlsək ki, bir nöqtə var, dəyməyib, deyirsən ki, eyb etməz. Dəyməyib, eyb etməz. Mən belə edirəm. Və yaxud da qüsl alanda, və yaxud namaza başlayanda, və yaxud namaz içində, məsələn, filan ayəni, Fatihənin filan, məsələn, kəlməsini düzgün tələffüz etmədin və yaxud da kamil tələffüz etmədin. Eyb etməz, mən bu cür edirəm. Deyə şeytana vəsvəsə etməyə məcal saxlamamaq. Əgər bircə dəfə belə edə bilsən, görəcəksən ki, həmən səndən əl çəkir. Yox, əgər belə etməsən, vəsvəsə insanın imanını yiyib qurtarır. Necə ki, od çürümüş odunun ağacının içinə düşəndə onun içini tam yandırıb qurtarır, kənardan baxanda qabığına baxıb ağaca bənzədirsən, lakin yüngülcə vursan görərsən ki, qopub tökülür, onda ağaclıqdan əsər-əlamət yoxdur. Beləcə insanın imanı yeri qurtarır və kənardan baxanda insanı görürsən ki, zahirən İslam hökmündədir, lakin iman baxımından onu artıq vəsvəsə parça-parça edib. Ona görə tövsiyə edərdim həmin kəsə və vəsvəsə gələn hər bir kəsə ki, vəsvəsəni tərk edib yəqinlikdən sıxı yapışsınlar. Və bu barədə həmin şəxsin təfsilatlı sualı varsa, şəxsi də yazar və ona inşallah daha genişliyinə hansı çətinliklər çəkirsə, o məsələdə Allahın izindən bacarırıqsa kömək edərik. Həmçinin sualda soruşur ki, cənnətdə kişilərə hurilər vəd verilib. Qadınlara da belə bir vədin verilməsinə Quran və sünnədən dəlil varmı? Xeyr, yoxdur. Ümumiyyətcə, dünya insanlarının, qadınların əksəriyyəti cəhənnəm əhli. Allah subhanahu istəyirəm ki, Allah bütün möminə qadınların hamısını cənnət əhli etsin. Dünya qadınlarının əksəriyyəti cəhənnəm əhli olacaq. Ona görə kişilərə də dünya qadınları yetməyəcəklər təbii ki. Və Allah Subhanahu-taala-nın
rəhməti və fəziləti ilə cənnət kişilərini həmçinin hurilərlə evləndirəcək. Və təbii ki, dünya qadınlarından cənnətə düşənlər hurilərdən daha gözəl və daha üstün olacaqlar. Sualda soruşulur ki, ana bətnində uşağın cinsiyyəti 9 ay ərzində dəyişə bilərmi? Xeyr, dəyişə bilməz. Allah subhanahu teala ana bətnində bir uşağı qız xəlq edibsə, o qız doğulacaq, oğlan xəlq edibsə, o oğlan doğulacaq. İlk qız xəlq olunmasından ta doğulana qədər o qız qalır və qız doğulur. Və yaxud da oğlan yaradıbsa Allah təala, oğlan olaraq qalır və oğlan doğulur. Kim deyirsə ki, dəyişir, dəyişə bilməz. Yox, belə deyil. Sadəcə, ola bilsin ki, həkimlər müəyyən aparatlar vasitəsilə diaqnoz qoysunlar ki, qız doğulacaq, lakin oğlan doğulsun. Bu artıq cinsiyyətin dəyişməyi deyil, həkimlərin səhifidir. Həkimlərin səhif ucbatından, xətası ucbatından, doğru deyə bilməməklərindən, doğru görə bilməməklərindən baş verən bir xətadır. Lakin uşağın cinsinin dəyişməsi mümkün deyil. Həmçinin sualda soruşulur, qızım namazla ibadət edir, lakin dünyaya bağlıdır, dərslərə qulaq astıra bilmirəm, mən necə edim? Ümumiyyətcə, övlad tərbiyəsi mühüm məsələlərdən biridir. Ona görə övladı ən az yaşlarından tərbiyəyə başlamaq lazımdır. Doğru, düzgün şəkildə, Quran sünnəyə uyğun, necə ki buyurur, Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm, 7 yaşında uşaqları namaza öyrədin, namaza çağırın, 10 yaşında vurun, əgər namaza gəlməsələr, namaz qılmasalar. Yəni, uşaq 7-10 yaşına qədər bu cür tərbiyə olunmalı. Hətta 10 yaşlarında, yəni 7-10 yaşına qədər uşaq kimi ona rəftar olunmalı, lakin İslami ərkanlar, İslami qaydalar ona öyrədilməlidir. Qız uşağı isə ona hicab giydirmək, uzun, geniş, oğlan uşağı isə onu cəmaat namazına vərdiş etdirmək və s. Hətta uşağı döymək icazəlidir yüngülcə 10, 11, 12, 13 yaşlarında hətta həddi buluğa çatına qədər ki, doğru düzgün formalaşsın Rəbb valideyninə və əsasən də şərii məsələlərdə xüsusən asi olmasın. Rəbbinə qarşı asi böyüməsin. Quran və sünnədən sıx yapışsın. Əgər bu cür tərbiyə olunarsa, Allahın izni ilə sonra da bu gözəl tərbiyənin üzərində davam edir. Çünki uşağın ən əsas, ən böyük məktəbi ailədə olan tərbiyəsidir. Və boşuna Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm demir ki, üç qızı gözəl şəkildə böyüdüb, tərbiyə edib ərə verən cənnətlikdir. Uşağı tək doğmaq şərt deyil. Uşağın olması kifayət etmir. Onu gözəl şəkildə tərbiyə etmək ta ki ərə verənə qədər. Valideynin üzərində böyük məsuliyyətdir. Lakin bugünkü gün üçün başa salın həmin qızı ki, dünyada baş verən fitnələr, bütün ailə dağılmaları, hamısı cahillikdəndir, qadının ərinə üsyanındandır, qadınların düzgün olmayan hərəkətlərindəndir. Siz örnək ona öz xasiyyətinizlə, öz qiyiminizlə, öz ibadətlərinizlə, həmçinin atası, həmçinin böyük bacı qardaşları varsa olar, örnək olun ona, sözlə deyin, eyni vaxtda dillə örnək olun. Davamlı olaraq dərslərə qulaq asmasa siz ona hər gün elmi məsələlərdən 1, 2, 3 və s. məsələ çatdırın. Və həmçinin ən çox hansı sahədə ondan narahatsızsa, həmin sahənin, yəni onun etdiyi azizliklərin əksi olan
İslamda olan gözəllikləri göstərin. Onun etdiyi əməllərin təhlükəsini bildirin ki, bu açıq-saçıqlıq, məsələn, bunun sonu gedib nəyə çıxır? Qadınların əziyyət çəkməsinə. Əslində, kənardan baxanda fikirləşirlər ki, hə, azad qadın açıq-saçıq istədiyini giyinir, istədiyi kimi gəzir. Lakin Allah subhanahu taala buyurur ki, hicab giyinin, sizə az əziyyət olsun, sizə əziyyət olmasın deyə. Hicabsız qadınlar əziyyət çəkir kişilərin baxışı ilə, kişilərin sözləri ilə və yaxud da xəbis əməlləri ilə və həmçinin əziyyət çəkirlər dünyanın onlara təsiri ilə. Hicabda olan qadının hətta yaraşıqlı qalmasına belə hicab təsir edir. Digərləri isə haldan kökdən düşür. Və s. tam gözəl şəkildə başa salan hər incəliyi ilə Allah istədiyinə hidayət verir. Allahdan istəyirəm ki, Allah subhanət Allah sizin qızınıza və bütün müsəlmanların qızlarına və bütün müsəlmanların övladlarına haqqa sarılmağı nəsib eləsin. Sualda soruşulur ki, toy üçün, yəni gəlin üçün alınmış qızla zəkat düşürmü? Qiyim əşyaları olan qızıllara, hansı ki onlar davamlı olaraq giyinilir, onlara zəkat düşmür. Lakin qızıl saxlamaq məqsədi ilə alınarsa, istər o külçə şəklində olsun, istər qiyim əşyası şəklində olsun, o halda ona zəkat düşür. Ona görə sizin sualınızda əsasən sizin yəni, toy üçün gördüyünüz tədarük qızılına zəkat düşmür. Lakin pula gəlincə pul hissəsinə onun, ümumiyyətcə zəkatın çıxarılma forması ildə bir dəfədir. Sizin zəkat gününüz çatanda, əgər zəkat çıxaransınsa bundan öncə, zəkat gününüz çatanda həmin gün baxın əlinizdə olan pula, onun zəkatını çıxarın. Əgər ona artıq qızıl alınıbsa, o azalıbsa və s. nə qalıbsa ona çıxaracaqsınız. Amma lakin alınmış qızla artıq o məqsədlə, qiyim məqsədlə alınıbsa, taxmaq məqsədinə alınıbsa, ona zəkat düşmür. Həmçinin sualda soruşdur ki, dəstəmaz alarkən insan ayağına məs çəkmək istəyəndə corabın cırıq olduğunu görürsə, ayağını yumaq lazım, yoxsa elə məs çəkmək olar. Bəli, əgər bir corab ki, cırıq da olsa, corab olaraq ayağa giyinilib, artıq ona məs çəkilər. Hətta cırıq böyük belə olsa, yəni cırığın böyüklüyündən, kiçikliyindən asılı olmayaraq, corab deyə ayağa giyinilibsə, o həmin kəsin corabıdır və onun üzərindən məs çəkə bilər. Sual, nəyə görə qızılı nisiyə almaq olmaz? Çünki İslam şəriəti haram buyurub. Allah subhanət hala qızılın və gümüşün nisiyə alış-verişini haram buyurub buna görə. Niyəsini biz Allaha qarşı sual qoya bilmərik? Allah subhanət hala etdiklərinə görə sorumlu deyil. Şəriəti bu cür buyurduğuna görə sorumlu deyil. Lakin hikmətini soruşa bilərik ki, bunun hikməti nədir? Qızıl və gümüş eyni vaxtda pul vahididir. Eyni vaxtda qızıl və gümüş pul vahididir. Həmişə öncəki zamanlarda da, elə günümüzdə də pul vahidi olaraq da, yəni pul əskinası olmasa belə, pul dəyəri kimi ölçülən ən əsas qiymətli metaldır. Ona görə qızıl və gümüşü nisiyə alış-verişində mütləq hansı tərəflər zərər çəkir və narazıçılıqlar və düşmənçiliklər girir insanların arasına. Ümumən, bu məsələ sələmçiliyə girir. Yəni, ribaya sələmçiliyə girir və buna görə də Allah subhanət hala bunu haram buyurub. Sual, siğə barəsində açıqlama verərdiniz. Deyilənə görə, Quranda bu barədə ayə var. Bəli, Quran ayələri var və hamısı siğənin haram olmasına dəlalət edir. Necə ki, Nisə surəsi 24-cü ayəni siğəyə dəlil gətirirlər. Bu ayə özü siğəyə dəlil gətirənlərin əleyhinə dəlil və nigahın dəlilidir.
Bəli, Quran ayələri var və siğənin haramlığına dəlalət edir. Çünki nikah hökmü sabitdir. Elə həmin ayə və digər ayələrlə və İslamda yalnız bircə nikah növü var, hansı ki o bizə bəlli olan nikahdır. Və siğə İslamdan öncəki nikah növlərindən biri olub. Və necə ki, Ayşə radiyallahu anhdan rəvayət olunur səhih hədisdə, İslamdan öncə nikahın 4 növü var idi, lakin İslam olanın hamısına haram, yalnız bugünkü nikah növünü halal qılıb. Ona görə siğə edənlərin heç bir dəlil əsası yoxdur və şeytanın başında durub gözəlləşdirdiyi yollardan nəfsi şəhvəti bir yoldur. Həmçinin sualda soruşulur, bu öncəki sualların birinin davamıdır. Görünür ki, ata öz qızına müəyyən bir şeylər verir və heç bir kəsin haqqına girmədən, lakin analığı, yəni kişinin ikinci zövcəsi, hansı ki övladlarının anası vəfat etdikdən sonra onunla evlənib, bəddua edir və icazə vermir və qızı qorxur bu verilən hədiyyəni qəbul etməyə. Heç bir qorxmağa ehtiyac yoxdur. Çünki hədisdə Peyğəmbərimiz ona Allahın salavatı və salamı olsun buyurur ki, Allah yaxşıdır və yalnız yaxşını qəbul edir. İnnallah tayyibun və la yəqbal illə tayyibə. Allah yaxşıdır və yalnız yaxşını qəbul edir. Yəni, yaxşı olmayan şeyi qəbul etmir. Və bu bəddua yersiz və həmçinin yaxşı olmayan bir əməl olduğuna görə Rəbbiniz heç onu qəbul edən deyil, rahatçılıqla qəbul edin və nuşucanlıqla istifadə edin və bilin ki, Allah Subhanahu taala bu cür, yəni yersiz və İslam'a zidd olan əməlləri qəbul edən deyil. Həmçinin həmin sualın davamında soruşur, əl bağlı namaz qılmaq barəsində hədis varmı? Əlbəttə, bu barədə çox sayılı hədislər var. Buxarinin, Müslimin səhih əsərlərində, həmçinin Əbu Davudun, İmam Tirmizinin və digər hədis alimlərinin, yəni əsərlərində bu barədə saysız-hesabsız çox sayılı hədislər var. Əlin bağlanması və əlin harda bağlanması və hansı əlin üstünə qoymaq, necə tutmaq və s. saysız-hesabsız dəlillər var. Yəni hədis kitablarına, istənilən bir hədis kitabına müraciət etməyimiz kifayətdir. Və elhamdülillah bugünkü gün Səhih Buxari, Səhih Müslim, həmçinin bəzi sünən əsərlər, necə ki Sünən Əbu Davud və s. artıq Azərbaycan dilinə tərcümə olunub və həmçinin türkçə və rusça çox kitablar var, xüsusən türkçə, yəni hədis kitablarının demək olar hamısı tərcümə olunub və baxa bilərsiniz, qayıda bilərsiniz bu barədə namaz kitabında əl bağlamaq paraqrafına qayıtsanız görərsiniz bu barədə olan hədisləri hamısını. Və möhrə gəlincə, həmçinin soruşulur möhür barəsində, möhrün tarixi. Yəni bu Peyğəmbər sallallahu əleyhi və səlləmdən çox-çox sonra meydana gəlib və siyasi qolların gücləndirilməsi üçün məqsədyönümlü aparılmış bir siyasətdir. Vallahi ələm. Sual: Namaz qılmayan kafir olmaz, amma kafir də namaz qılmaz. Bu sözün izahı. Yəni bu söz tam əhatəli bir söz deyil. Namaz qılmayan kafir olmaz. Yəni elə namaz qılmayanlar var ki, İslamdadır. Lakin namazın vacibini inkar etmədən, səhlənkarlıqla namaz qılmırsa kafir deyil. Bu mənaya gəlir. Lakin hər namaz qılmayan kafir deyil, belə deyil. Namaz qılmayanlardan kafir olan da var, olmayan da var. Lakin o ki, kafir də namaz qılmaz. Əlbəttə, kafirlər namaz qılmır. Qılsalar da onlardan namaz qəbul olunmaz. Çünki namazın qəbul olması üçün ilk şərt İslamdır. İslamı qəbul etməsi, şəhadət kəlməsi, yəni İslamı qəbul etdikdən sonra onun, yəni ibadətləri qəbul ola bilər. Hətta qılsa belə, yəni kafirin namazı qiyamət günü ona fayda verməyəcək. Sual: müəllimin ad günüdür.
Hörmət etməyənə ehtimal var ki, uşağın ya qiymətini azaltsın, ya da münasibəti korlasın. Hörməti ad günündən qabaq və yaxud da sonra etmək olarmı? Bəlkə də heç etməmək daha doğrudurmu? Məcbur versək günahdırmı? Ad günü keçirmək haram, ad gününə görə təbrik etmək, hədiyyə vermək haramdır. Və daha gözəl olar ki, öncədən müəllimlə danışıq aparsın ki, biz bunları Allah üçün etmirik. Ki həmin məqam çatanda da artıq müəllim bu uşaqla ədavətə girməsin, ədavət aparmasın. Lakin əgər kimsə yenə bunu edirsə və buna görə haqsızlıq edir, təbii ki, bu insanın naqisliyindəndir. Həm də müəllim birisinin bunu etməsi, yəni onun nə qədər də səviyyəsinin harda olmasını göstərir. Lakin hətta bu səbəbdən münasibətlər kəsilsə və yaxud da qiyməti azaltsa belə, həmd olsun Allaha. Hədisdə Peyğəmbər sən buyurur ki, kim Allah üçün bir şeyi tərk edirsə, Allah ona daha xeyrisini verər. Və siz Allah üçün tərk eləyin bu haramı və xeyirlisini Allahdan umun, Allahdan ümid edin, Allahdan gözləyin və Allah Subhanahu mütləq xeyirlisini verəcək. Və bu qiymət və s. bunlar adətən dünyanın təminatıdır. Lakin haramlardan qaçmaq, vacibətləri yerinə yetirmək bu axirətin təminatıdır. Təbii ki, Allah Subhanahu Taala'nın buyurduğundan daha gözəl heç nə yoxdur. Və daha üstün heç nə yoxdur. Suala soruşulur, səhər və axşam namazını gecikdirmək haqqında dəlil varmı? Bu suala bəncə cavab vermişdik. Yox, yalnız işə namazının gecikdirilməsi barəsində dəlil var. Bundan başqa bütün namazların hamısı vaxtında qılınması daha əfzəldir. Və işə namazı da əgər cəmaatla tez qılınırsa, o cəmaatla qılmaq, yox, cəmaat şəklində gecikdirilirsə, o halda gecikdirmək sünnəyə müvafiqdir. Və həmçinin əgər insan cəmaatla deyilsə, evində isə, evi ailə üzvləri ilə bərabər yenə gecikdirmək sünnəyə müvafiqdir. Lakin digər namazların hər biri vaxtında qılınmalıdır. Daha doğrusu, vaxtında qılmağı daha əfzəldir, ilk vaxt girən kimi. Həmçinin suala soruşulur, bir nəfər 5 ildir ki, borcu var, həm manatla, həm dollarla. Müəyyən hissəsini artıq qaytarıb və müəyyən hissəsi həm manat, həm dollar olaraq qalmaqdadır. Və həmin vaxtdan indiyə qədər həm manatın, həm dolların dəyəri dəyişib. Necə etməlidir? Və həmçinin soruşulur ki, yəni bu insanın borcu bu qədər gecikdirməsi qarşı tərəfi səbr edir, lakin bu insanın bu qədər gecikdirməsi bu haqda. Birincisi, borcu hansı ölkənin pulu ilə alıbsa, həmin əskinasla da qaytarmalıdır. Manatla alıbsa manat qaytarmalıdır, dollar alıbsa dollar və s. Yəni, borc götürülən vaxtı hansı ölkənin əskinası ilə hesablanıbsa, ondan da qaytarılmalıdır. Məsələn, 5 il öncə 500 manat alıb və bu gün də 500 manat qaytarır. Ta ki, həmin ölkənin pulu değişmədikcə bu hökm qüvvədə qalır. Bu hökm qüvvədə qalır. Məsələn, bir vaxtlar Azərbaycan manatı 5000 dəfə yəni yeni manat çıxanda səhv eləmirsə 5000 dəfə yəni 1 manatın 5000 manata mislində dəyişdi. Bu cür dəyişmələr olmazsa o halda öncə neçə manat alıbsa o manat qaytaracaq, axı neçə dollar alıbsa o dollar qaytaracaq. O ki qaldı gecikdirmə məsələsinə Allahdan qorxsun, imkanı qədər borcu tez bağlasın, imkanı olmayanlar isə bu barədə yəni günah daşımırlar.
Lakin imkanı olub qaytarmayanlar barəsində hədisdə Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm buyurur, borcu imkanı ola-ola gecikdirən zalımdır. Yəni, qarşı tərəfə zülm etmiş sayılır. Lakin qarşı tərəfin səbrinə gəlincə, təbii ki, kasıb qardaşa, kasıb insana möhlət verilməsi həmin möhlət müddətincə ona sədaqə etmək kimidir. Həmçinin sualda soruşulur ki, bir nəfərin işlədiyi yerdən İslama, şəriətə uyğun olmayan bayramlarda ərzaq göndərirlər və həmin ərzaqları başqalarına sədaqə edirik. Bunu etmək olarmı? Bəli, olar. Başqasına sədaqə etmək olar, eyb etməz. Həmçinin qadınların qəbrini ziyarəti ilə bağlı qeyd etmək istəyərdim ki, bidət günlərinə salmasınlar və yaxşı olar ki, yanlarında məhrəm olsun və ona görə ki, qadınlar zərif məxluqlardır, ola bilsin ki, özlərini itirsinlər, yaxın qohumlarının, yaxınlarının, sevdiyi insanların qəbrini görəndə təbii ki, vaşuyən salmadan, sinə cırmadan qəbir ziyarətində iki məqsəd var. Ölülər üçün dua etmək və həmçinin axirəti yada salmaq. Necə öndə qeyd etdik, bidət günlərinə salmasınlar. Məsələn, ölən insanın 7-si, 40-ı, ili və s. və yaxud da özlərindən çıxarıblar qara bayram, filan bayram. Belə günlərə salmadan qadınlar ara sıra, yəni gec-gec qəbir ziyarəti edə bilərlər. Həmçinin sualda soruşulur ki, qadının qəbirləri ziyarət etməsi haqda qadağa nə dərəcədədir və bu barədə dəlillərlə deyərdiniz. Qadınların qəbirləri ziyarət etməsi haqqında alimlər arasında iki rəy var. Bunu haram görənlər də var. Lakin üstün gördüyüm dəlillərin daha güclü olan rəy odur ki, qadınların qəbir ziyarəti icazəlidir, lakin gec-gec. Yəni, onlar ildə bir, üç ildə bir, beş ildə bir və s. Gec-gec. Və bunun dəlilləri də, necə ki, Ayşə anamız Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləmdən soruşduqda, qəbirləri ziyarət deyinə, nə deyim? Və Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm ona duanı öyrədir. Qəbristanlığa girərkən oxunan duanı öyrədir. Ona demir ki, qəbirləri ziyarət etmə, lakin ona duanı öyrədir. Həmçin, Ayşə anamızın evinin içində 3 nəfərin qəbrinin olması və həmçinin hədis Allah lənət etsin, qəbirləri çox ziyarət edən qadınlara, qəbirləri tez-tez ziyarət edən qadınlara. Lakin Allah lənət etsin qəbirləri ziyarət edən qadınlara bu hədis zəifdir. Necə ki, Şeyx Albani, Allah subhanət hala ona rəhm etsin, bu hədisin zəif olduğunu bildirib. Və kimlər ki, alimlərdən qadınların qəbir ziyarətini ümumiyyətcə qadağan görür, bu hədisə əsaslanır. Bu hədisə əsaslanır ki, Allah lənət etsin qəbirləri ziyarət edən qadınlara, lakin Şeyx Albani rəhməhullah buyurur ki, bu hədis zəifdir. Lakin səhih olanı, Allah lənət etsin qəbirləri tez-tez, yəni çox ziyarət edən qadınlara. Vallahi ələm. Həmçinin sualda soruşulur ki, bir nəfər kəbin kəsildikdə qadından soruşmayıb mehrinə istədiyini. Kəbin kəsən şəxs deyib ki, verilən qızılları əvəzinə, yəni qızılları mehr olaraq təyin edir. Ola bilsin ki, qızın vəlisi təyin edib bunu. Qızın vəlisini təyin etdiyi də qızın dediyinə, yəni dediyi kimi hesab olunur. Çünki ola bilsin ki, vəli məsləhət görsün. Və yaxşı olardı ki, orta məbləğ adətə görə mehir sayılsın.
Və bugünkü gün bizdə Azərbaycan mühitində adətən verilən qızılı da mehr edirlər və yaxud da əlavə orta bir məbləğ, təxminən 1000, 2000, 3000 və s. civarında da qızıl və yaxud da nəqd pul və yaxud da bu dəyərdə yəni mehri götürülür təxminən. Hətta bəzən bundan daha az, 300, 500, 700 və s. kimi. Yaxşı olar ki, yəni adətə də uyğun olsun. Təbii ki, vaxtında soruşulmalı idi. Və hətta ola bilər ki, qadın elə bir mehr tələb etsin ki, və kişi desin ki, bu mehri müqabilində mən artıq sizlə evlənmək istəmirəm. Bu da hətta mümkündür. Və yaxud da ola bilsin ki, qadın az mehir desin və qadının vəlisi desin ki, çox az istədi, uşaqdır, bilməyib. Lakin, məsələn, qız deyib ki, mənə, məsələn, 10 manat da mehir olaraq kifayətdir. Lakin, vəlisi deyir ki, yox, məsələn, adətə görə təxminən bu qədər götürürlər bizim əyalətdə və bu qədər istəyirik deyə düzəliş versin. Ona görə, bilin ki, mehri çox şişirtmək və yaxud da bu işin üstündə ciddi durmaq çox önəmli deyil. Və həmçinin hətta mehir nədən ibarət olsa, qadının haqqı çatır ki, onu sonra ərinə hədiyə etsin. Yəni, bu dünyadır. Təbii ki, qadının haqqıdır. İstəsə tələb edər və özünə saxlayar. Lakin bunları qeyd etdim ki, eyni vaxtda dünyaya bağlılıq olmasın. Və qızıllar əgər mehir olunubsa və bugün sizin istədiyiniz nədirsə onu deyin. Amma bilin ki, ərvizə, ailəvizə mümkün qədər əziyyət etmədən gözəl şəkildə. Amma bundan öncə təbii ki, öyrənin ki, onu qızılları mehr etməyinə səbəb nə olub? Ola bilsin ki, sizin vəliviz olub. Əgər vəli razılaşıbsa, siz də razılaşmış kimisiniz. Və o sizin adınızdan danışıb. Və burada oğlan tərəfin heç bir günahı yoxdur. Və siz artıq tələb edə bilməzsiniz. Yox, əgər vəlisiz, vəlinin razılığı olmadan yalnız nikah kəsən tərəfindən olunub, oğlanla nikah kəsən adamın arasında siz haqq sahibisiniz. Amma həmin vaxtı sizin vəliviz razılaşıbsa buna və buna şahidlər də şahiddir, artıq siz razılaşmış kimisiniz. Gərək sizin vəliviz sizinlə məsləhətləşər bu mövzuda. Sual: Hicablı qadın gün açqısı taxa bilərmi? Əlbəttə olar. Əgər buna bir zərurət bilinirsə, olar. Lakin cəzb edici olmasın. Adətən açqı seçirlər ki, insanları cəzb etmək üçün. Və bundan daha gözəlini bizim şəriətimiz buyurub, bu açqılardan, filanlardan həm qadını gözəl göstərir, yəni daha doğrusu qadını cəzb etməyən edir və həmçinin qadını o günəş gözünü günəşdən qoruyur, həmçinin üz dərisini qoruyur, bütünlükdə hamısını, bu niqabdır. Niqabdır ki, qadını ən gözəl göstərir. Naməhrəmlər görmür, cəzb edici deyil və həmçinin günəşdən qoruyur gözünü və üz dərisini. Lakin əgər insan niqabda deyil və günəş aşkisi taxmaq istəyirsə, cəzb edici olmamağa şərtdir. Yəni, məqsəd günəşdən qorunmaq olmalıdır, məqsəd özünü insanlara göstərmək deyil. Sual: Yumurtanı qıranda qabığını əzib atmaq lazımdır. Belə bir dəlil yoxdur. Yəqin ki, mən eşitməmişəm, lakin yəqin ki, belə el misalları var və yaxud da el adətləri var daha doğrusu. Gecə vaxtı zibil atmaq olmaz və yaxud da gecə vaxtı dırnaq tutmaq, dırnaq kəsmək olmaz və s. ki, belə lazımsız adətlər var ki, heç bir əsası yoxdur və kökü də dini savadsızlıqdan gəlir. Ola bilsin ki, bu da onlardan biridir. Heç bir fərqi yoxdur və heç bir dəlil, sübut da yoxdur. Yəni, boş bir əsası olmayan məsələdir. Və həmçinin sualda davamında soruşulur.
Qadın çölə çıxanda gümüş bir də saat taxa bilərmi? Qadın çölə çıxanda gümüş də taxa bilər, qızıl da taxa bilər, saat da taxa bilər və s. Heç bir problem yoxdur. Lakin görsənmədən, hicabının altında olmaq şərti ilə, əgər üzük varsa əlcəyinin altında olmaq şərti ilə, boyunbağı isə hicabının, saatsa, qolbağı isə hicabının altında olmaq şərti ilə, yəni paltarının altında olmaq şərti ilə qadın məclisində aça bilər sonra. Ərinin yanında, məhrəmlərinin yanında və həmçinin qadın məclislərində olar, icazəlidir. Təbii ki, təkəbbür gətirmədən, özünü kiməsi göstərmək məqsədi olmadan qadın bəzənməsi yaxşıdır, normaldır. Lakin əgər o taxdığı saatı, gümüşü və s.-ni bayırda naməhrəm kişilər görürsə, olmaz. Allah Subhanahu Quranda buyurur, bu barədə ki, ziynətlərinizi gizlədin. Qadının özü ziynətdir, həmçinin giydiyi bu əşyalar ziynətdir və ətraf insanları cəzb edir. Ona görə qadının hicabı gözəl şəkildə, enli, uzun, cəzb etməyən rənglərdə, şəffaf olmadan belə olmalıdır.